Elçin Tələtoğlu Bağrov Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərində Fövqəladə və Səlahiyyətli səfiri təyin edilib. Bununla bağlı prezident İlham Əliyev sərəncam yayımlayıb. Mahir Məmmədov oğlu Əliyev isə Dövlət Başçısının sərəncamı ilə Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərində Fövqəladə və Səlahiyyətli səfir vəzifəsindən geri çağırılıb. Bundan başqa Tural Anar oğlu Rəzayev də Azərbaycanın Misir Ərəb Respublikasında və eyni zamanda Sudan Respublikasında Fövqəladə və Səlahiyyətli səfiri, Azərbaycan Respublikasının Ərəb Dövlətləri Liqası yanında daimi müşahidəçisi vəzifəsindən geri çağırılıb. Prezidentin sərənçamı ilə Tural Rzayev Azərbaycanın Əlcazayir Xalq Demokratik Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edildi. Dövlət başçısının digər sərənçamı ilə Elxan Polxoğlu Polukhov ölkəmizin Misir Ərəb Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edildi. Fikrat Fərmanoğlu Akhundovda dövlət başçısının sərənçamı ilə Azərbaycanın Niderland Krallığında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda ölkəmizin kimyavi silahların qadağan olunması üzrə təşkilatda daimi nümayəndəsi vəzifəsindən geri çağırıldı. Dövlət başçısının digər sərəncamı ilə Rəhman Sahiq oğlu Mustafaev Azərbaycanın Fransa Respublikasında, eyni zamanda Müqəddəs Taxtacda və Monako knyazlığında Fövqəladə və səlahiyyətli səfir vəzifəsi ilə geri çağırılaraq ölkəmizin Niderland krallığında Fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Prezidentin başqa bir sərəncamı ilə Leyla Yaşarqız Abdullayeva Azərbaycanın Fransa Respublikasında Fövqəladə və səlahiyyətli səfiri təyin edilib. İlqar Yusifoğlu Muxtarov isə ölkəmizin Müqəddəs Taxtacda Fövqəladə və səlahiyyətli səfiri təyin edilib.